Atam mənlə görüşmədi, dedi zaten evə gələcəksən, amma anamın içində nəsə bir his var idi. Mənim boynumun birbaşa borcu idi ki, mən o uşaqları oradan çıxartmalıydım, yəni o uşaqlar orada qalmamalıydılar. Səsləri eşidirik, biz o səsləri artıq öyrəşmişik, düşür sağımıza, solumuza. Taxtan dağıdıb, əgər mərmi eşiğin içində girsəyir, biz maşında partiya da bilərdik. Orada ümumiyyətlə çətin bir anların oldu mu? Bəli, çətinliklər var idi, bəli, çətin vəziyyətlər olub. Ancaq ki, bu haqda ümumiyyətlə heç sən danışmaq istəmirəm. Mən istəmirəm ki, Azərbaycan əskəri aciz görünsün. Azərbaycan əskəri kimisə yanında gücsüz görünsün. O çətinlik bizim üçün yəni xoşdur. Vətən sağ olsun. Salam aleyküm, salamlayıram hər kəsi. Mən İsmailzadə Murad Rafayloğlu. 23 yanvar 1995-ci ildə Bakı şəhərində anadan olmuşam. Qaradağ rayon Sahil qəsəbəsində yaşayıram. 2001-ci ildə 253 saylı orta məktəbə gedmişəm. 2012-ci ildə bitirib həmin məktəbi. Həmin ildə Azərbaycan Memarlıq və İnşaat Üniversitinin İnşaat Mühəndisliyi Fakültəsinə qəbul olmuşam. 2016-cı ildə universiteti bitirdikdən sonra bir illik hərbi xidmətə yola düşmüşəm. Müdafiə Nazirliyinin Ensali Hərbi hissəsində Füzuli istiqamətində xidmətimi keçmişəm. Xidməti yolum artilleri bölmələrinin birində olub və həmin müddətdə də biz düşmənlə üz-üzə olmuşuq. Yəni mən döyüşün belə deyim, bir hissəsini artıq hərbi xidməti dövrümdə görmüşdüm. Mən Bakıda doğulub böyüsəm də əslən Zəngilanlıyam. Zəngilan rayon Yuxarı Yeməzli kəndi. 1993-cü ilin oktyabr ayının 25-i işğal olunub və mənim atam İsmailov Rafail müharibə veteranı olub. Babam da döyüşlərdə olub və mən əmim mənlə eyni yaşda olanda belə deyim 25 yaşında polis əməkdaşı idi o. Zəncilan azadlığı uğrunda döyüşlərdə qəhrəmancasına şəhid olub. Əmim, mən əmimi görməmişəm, nə də ki, onun məzarı olmayıb heç vaxt. Çünki o itkin düşüb, 7 polis əməkdaşı ilə bir yerdə. Və uşaqlıqdan onun haqqında mənə danışılanlar, ümumiyyətlə bizim evimizdə Qarabağ sevgisi belə deyim, valideynlərim tərəfindən mənə aşılanıb, həmçin məktəbdə müəllimlərimiz tərəfindən aşılanıb bu. Və əmimin həsrəti belə deyim, mən onu görməmişəm, onun həsrəti, onun qisas hissi mənə uşaq yaşlarından Qarabağ sevgisi, vətən sevgisi məndə yaranmışdı. 2020-ci ilin iyul ayında Polad Həşimov şəhid olduqdan sonra onlayn səfərbərlik portalı yaradılmışdı və o portaldan mən onlayn qeydiyyatdan keçmişdim. Hətta Qaradağ rayon hərbi komissarlığa yaxınlaşıb orada da qeydiyyatdan keçmişdim və can atırdım döyüşlər üçün və müharibənin başlamasını tək mən yox, bütün Azərbaycan istəyirdi artıq və bu müddətdə də 30 il ərzində də dövlətimiz zaten güclənmişdi. Ermənilər, yəni bizim üçün, Ermənistan hökuməti bizim üçün çox zəif olub hər zaman. İndi isə 2020-ci ildə qat-qat zəif idi. Sentyabr ayının 21-i işdə idi, mənə zəng gəldi. Dedilər ki, Qaradağ rayon hərbi komissarlığına yaxınlaşın. Getdim ora və mən ora gedəndə mən öz içimdə hiss eləyirdim artıq. Müharibə başlayır, müharibə abu havası var. Hərçənd ki, mən evdən çıxanda valideynlərim elə düşündülər ki, mən gələcəm qeydiyyatdan keçib, qayıdıb evə gələcəm yenidən. Atam mənlə görüşmədi, dedi, zaten evə gələcəksən, amma anamın içində nəsə bir his var idi. Anam görüşdü mənlə, biraz gözləri doldu. Atam dedi, gedib qayıdacaq da, qeydiyyatdan keçib qayıdacaq, nə ola bilər onlayn qeydiyyatdan keçib deyə çağırırlar. O abu hava, yəni ki, çox insan hiss eləmirdi. Getdim oradan Bakı korpusunda, Ensaylı hərbi hissədə təlimlərimiz başladı. 6 gün təlim keçdik. Sahil qəsəbəsindən bir yerdə böyüdüyüm uşaqlardan da mənim yanımda var idi orada. Onları görəndə
belə deyim, daha da maraqlı gəlirdi mənim üçün bu proseslər. Təlimlərimi çox güclü keçdi. Biz təlimdə artıq 6 gün olsa da, qısa müddət olsa da, yəni çox əziyyət çəkmişdik, artıq belə deyim, bərkimişdik biz 6 gün ərzində, adaptasiya ola bilmişdik tezlikdə. Sentyabr ayının 27-si səhər saatlarında Bakı şəhərindən Füzuli istiqamətinə bizim kolonlar hərəkət eləməyə başladı. Biz belə deyim, bir neçə rayon keçdik, o bir neçə rayonu keçəndə belə deyim, İmişli, Saatlı, Sabirabad cəmaət bizi çox yaxşı qarşılayırdı, yəni belə deyim, yola salırdı. Əslində qarşılamırdı, qarşılayıb yola salırdı. Maşınlardan cəmaət gəlirdi, müəyyən qidalar verirdi bizə, nə bilim, siqaret ehtiyatını təmin edirdilər. Belə deyim, yəni öz könüllərindən keçən şeyləri edirdilər. Getdik çatdıq biz Kürd Mahmudlu qəsəbəsinə, Kürd Mahmudlu kəndinə, belə deyim, Füzulinin. Mən oralar yad deyildi, mən oralar tanış idi. Çünki hərbi xidmətim boyunda mən Füzuli rayonunda xidmət eləmişdim. O istiqamətləri yaxşı tanıyırdım. Sentyabr ayının 28-i biz ilk döyüşə girdik. İlk döyüşümüz Alxanlı istiqamətində oldu. Və artıq bu hava, belə deyim, orada minamyotun səsi, tankların səsi, silah, sursat, avtomat səsi. Mənim üçün belə deyim, əslində yad deyildi. Yəni deyirəm, hərbi xidmət dönəmində onları görmüşdüm mən zaten. Öncə cəbhədə olmuşdum. Bir çox uşaqlara yad gəlirdi və onlara bacardığım qədər motivasiya olmağa çalışırdım. Onların əksəriyyəti indi də təsdiq edirlər bunu. Və ilk döyüşümüz, ilk istiqamətimiz kolonlar hərəkət edir. Artıq kolonların arasında məsafə olmalıdır. Bir neçə maşındır irəli hərəkət edir. Biz çıxdığımız maşın 3 maşın çıxmışdıq. Biz artilleriya bölməsiydik. 82 mm-li minaatan bateriyasına xidmət elədim mən. 82 mm-li minaatan 4 km məsafədə düşmən maksimum 4 km məsafədə düşmənin canlı qüvvəsini və zirehli artilleriyasını, zirehli maşınlarını məhv eləyə bilir. Və biz o düşmənə ən azı 1-2 km yaxınlaşmalıydıq ki, onları rahat şəkildə uzaqlaşdıraq və bizim pexota irəli doğru hərəkət eləsin. Bizim maşınlar artıq yola çıxanda, belə deyim, 30 ildir torpaq bizim torpağımız düşməndədir, bizim koordinatlar bilinir, göz qabağındadır. Maşınlar nə qədər məsafəli hərəkət eləsə də, onlar artıq atmağa başladılar bizə. Yəni ilk bu hava, ilk canlanma elə belə deyim, satqonun içində olanda biz oldu. O bu havada, yəni siz belə deyim, özünü fikirləşmirsən. Sənin yanında baxırsan, səndən yaşda balaca uşaqlar var, səndən yaşda böyük də var. Onlar görürsən ki, biraz qorxu hissi keçirən var, içində ailəli olanlar var, evin tək övladı olan var idi, yəni müddətdən artıq hərbi qulluqçular var idi, yəni evin tək övladı idi. Onlara yəni motivasiya vermək lazım idi. Mən də orada artıq belə deyim, qorxu hissi keçirsəydim, var idi məndə də, demirəm qorxu hissi, qorxu hamıda var. Sadəcə olaraq digərlərindən sən belə deyim, özünü güclü hiss eləyirsən, bir dənə an gəlir, Allah o gücü verir sənə və həmin an mənə vermişdi o gücü Allah. Uşaqları sakitləşdirdim, narahat olma, hər şey qaydasında. Onlar da ki, bir nəfərin qorxmadığını görəndə artıq hər şey normaldır, qaydasındadır deyə düşünərək, onlar da artıq qorxmadılar. Yəni, bir-birinə onlar da dəstək oldular. Maşın dayandırmağa məcbur olduq. Maşınları, belə deyim, vallar vardı, onların arxasında gizlətdi. Artıq piyada hərəkət eləməli olduq. İlk döyüş tapşırığımızı yerinə yetirəndən sonra 4 gün durmadan döyüşdük. İlk döyüş tapşırığını yerinə yetirəndən sonra biz artıq bir günlük istirahətə qayıtmalıydıq. Bizim yerimiz dəyişilməli idi. Başqa hərbi hissənin artilleriya qüvvəsi daxil olmalıdır o istiqamətə. İstiqamət də hamının belə deyim, məşhur tanıdığı beton post deyirlər. Beton meşənin içində beton da deyirlər. O bunker, düşmənin bunker bazası var idi orada. Belə deyim, çox qəribə bir quruluşu idi o. Mən ilk dəfə idi elə bir şey görürdüm. Yəni heç filmlərdə görməmişdim elə bir şey ki, beton aralansın, artilleriya çıxsın, sənə atəş etsin və sən onun yerini tapanda, onu atəş etmək istəyəndə artıq betonun içinə girib betonun ağzı bağlansın. Betonun qalınlığı 1 metr yarım.
1 metr yarım qalınlığında beton idi. Yəni ondan nə qədər də minomyot atsan, xeyir yoxdur. Gəl o açılan metdə tutuzdurasan ki, düşsün həmin qüvvəni məhv eləsin. O da bir dənə deyildi, bir neçə istiqamətdən atırdılar. İlk günlərdə belə deyim, hücum edən tərəf daha çox itirən tərəf olur. Ancaq ki ilk günlərdə oldu bizim çox itkimiz. Yəni digər günlərdə sayı etibarıyla itkimiz az oldu. Şəhid olan qardaşlarımız inşallah ki hər biri cənnətdədilər. Mən buna inanıram. Onların ailələrinə səbir diləyirəm. Mən özüm də şəhid ailəsiyəm. Onların nə çəkdiyini mənim ailəm də, mən də çox yaxşı bilirəm. Belə deyim, bizim bateriyada 10 şəhid oldu uşaqlardan, 10 şəhid verdik. Mən bir ay içində onlarla elə doğmalaşmışdım ki, yəni onları itirməyimi hələ də qəbullana bilmirəm. Hər birinin səsi hələ də qulağımdadır. Hər birinin danışığı, hər birinin müraciət forması, hər birinin mədəniyyəti, əxlaqı, yəni mənim gözümün qabağından gedə bilməz heç vaxt. Bu bir ömür boyu mənim belə deyim, yaddaşımda qalacaq. Bacardığım qədər, yəni onlar haqqında hər yerdə danışmağı düşünürəm. Onlar tarix yazdılar, çox böyük tarix yazdılar. Bizim növbəti istiqamətimiz Cəbrayıl istiqaməti oldu. Belə deyim, bir neçə döyüş tapşırığından sonra artıq bunkeri fəth etdikdən sonra biz Cəbrayıl istiqamətinə yollandıq. Daha doğrusu bunkerin bir hissəsini fəth etmişdik. Bir neçə post almışdıq. Bunkerə yaxınlaşmaq üçün Cəbrayıl artıq işğaldan azad olmalı idi. Cəbrayıl bir neçə kəndi və şəhər işğaldan azad olunduğu üçün biz Cəbrayıla rahat şəkildə girdik və məqsəd də o idi ki, Füzulinin Gecəgözlü, Ələsgərli və Alxanlı kəndindən bunkerə arxa istiqamətdən yaxınlaşıb bunkeri dağıtmaq idi. Biz Cəbrayıl istiqamətinə gedəndə iki qrupa ayrıldıq artıq. Bizim bateriya iki qrupa ayrıldı. Bir qrup irəli döyüş tapşırığını yerinə yetirməyə getdi, bir qrup müdafiədə qaldı. Mən əslində birinci qrupda olmuşam həmişə. Təsadüf bizim, belə deyim, mən 5-ci manqada döyüşürdüm, 6 manqa idi bizdə. 1-2-3-cü manqa, birinci sağım getdi birinci istiqamətə, ikinci istiqamətə biz qaldıq 5-ci, 6-cı 4-5-6-cı manqa bir yerdə. Və həmin birinci istiqamətə gedəndə bütün zabit heyəti, komandirlər də həmin heyətlə getdi. Mən əskər kimi xidmət eləsəm də, belə deyim, döyüş qabiliyyətimi, döyüş bacarımı komandirlər artıq görmüşdülər. Ona görə qrup rəhbəri olaraq mənə təyin elədilər və uşaqların yanında qaldım. 19 oktyabrda bizi qaldığımız yerdə artilleriya hücumuna məruz qaldıq. Çox şükür uşaqları sağ-salamat çıxara bildim. Çünki onların məsuliyyəti mənim üzərimdə idi. 23 uşaq tapşırılmışdı mənə. 24 nəfər idi biz. 23 uşaq tapşırılmışdı mənə. Digər qrupda isə 21 nəfər gedmişdilər. Və ayın 20-si uşaqları mən oradan çıxartdım. Bizim texnikalar artıq vurulmuşdu. Texnikalar zədələnmişdi. Belə deyim, hərəkət qüvvəsi yox idi texnikaların, maşınların. O maşınları da belə deyim, başqa bölmələrdən kömək istədim. Bizə maşın verdilər, belə deyim, qoşqu vasitəsilə apardım cəmləşmə məntəqəsinə. Cəmləşmə məntəqəsinə çatdıq. Cəmləşmə məntəqəsində artıq belə deyim, ab-hava biraz da yüksəlmişdi. Basqın gözlənilirdi. Ayın 20-si günü məlumat gəldi ki, basqın gözlənilir. Biz həmin basqını da qarşısına aldıq, kiçik qrupla basqın etmişdi düşmən tərəf. Onlar artıq, belə deyim, bizim ordu bir hissədən girib bəzi torpaqları almışdı, Cəbrayıl istiqamətindən danışıram. Xırda bir qrup qalmışdı orada. O qrup, belə deyim, özləri mühasirəyə düşməsin deyə biz tərəfdən, bizə tərəf basqın eləmişdilər və həmin basqın qarşısına aldıq, düşmən tamamilə məhv edildi, zərərsizləşdirildi. Şəhər döyüşlərində yəqin ki, yoxsa? Kənd döyüşüdür, kənd döyüşüdür. Yəni aldığınız torpaqları tam möhkəmlənməmiş basqın edirdilər, sizə belə deyək. Bəli, və ayın 20-si, 19-u günü yenidən vurulduq, 20-si günü basqın, 21-i günü məlumat gəldi ki,
irəlidə olan uşaqlara kömək lazımdır. Və bu mənim üçün çox böyük xəbər idi, çox sevindirici xəbər idi. Bir KAMAZ artıq bizə verilmişdi həmin vaxt. Bizim texnikalar, bayaq dediyim kimi, hərəkət qabiliyyəti itirmişdi. Bizə KAMAZ verilmişdi. Həmin KAMAZ-ı mərmilər yüklədik, minamiyyat yüklədik və bir heyət irəli dəstəyə gedməli idi. Məlumat gəldi ki, dəstəyə ehtiyac olmadı. İkinci məlumat gəldi, artıq dəstəyə ehtiyac yoxdur, uşaqlar qayıdırlar. Və bu xəbər bizi dayandırdı, yəni biz orada öz başına heç nə eləyə bilməzdik, hər şey komanda ilə olurdu. Mən axşam saat 10-da uşaqların yolunu gözlədiyim anda 3 nəfər qayıtdı, 21 nəfər getdi döyüşdən 3 nəfər qayıtdı. Bu çox ağır bir şeydir, yəni bunu qəbul eləmək orada mümkün olan bir şeydir. Sən canından bir parça gedirmiş kimi, elə bir hisslər idi. 21 nəfər yola saldığın heyətdən 3 nəfər qayıdıb və 3 nəfər də uşaqları çıxarda bilməmişdilər. Çünki onlar, belə deyim, baskına məruz qalmışlar həm artilleriyadan, həm pexotadan. Düşmənin pexotası və artilleriyası baskın eləmişdi. Onlar artıq əlyalın avtomatla döyüşürdülər, belə deyim. Artilleriya ilə yox, biz minamiyotlarla yox, avtomatla döyüşmüşdü artıq bizim uşaqlarında. Və 3 nəfər qayıdandan sonra biz də 5 nəfər qoşulduq. Uşaqların dalıca getdik ki, uşaqları çıxartmalıyıq oradan. Uşaqlar orada qalmamalıdır. Biz, belə deyim, Kürdlər kəndi var. Kürdlər, Füzulinin Kürdlər kəndi. İlandaq istiqamətindədir. Füzulinin Kürdlər kəndindən daxil olduq gecə gözlü istiqamətinə gedəndə, uşaqlarımız gecə gözlü şəhid olmuşlar. Gecə gözlü istiqamətinə gedəndə bizim maşını vurdular. 5 nəfər arxada oturmuşuq, maşın, belə deyim, dəymədi. 4-5 metr məsafəyə düşdü, yandırıcı qumbaratan idi, minamiyot idi, mən onu bilə bilmədim nə idi o. Çünki mən ancaq bir dənə səs eşitdim, səs gəldi, düşdü. Və atdı mənə dala, belə deyim, KAMAZ-da arxada oturmuşam, atdı dala, əlimlə tutdum, saxladım özümü. 5 nəfər idi, ikisi əlini tutmamışdı heç aradan, ikisi getdi biraz arxaya və maşın dayandı. Maşın dayanan kimi düşdüyü maşından düşmənə tərəf. İrəyə getdi, 50 metr gedməmişdi heç. Valda dayandıq, ikinci ateş, artilleriya. Vurdular maşını. Və biz yaxşı düşmüşdük maşından. Maşından düşməsəydi artıq, belə deyim, biz də həmin sırada olacaqdıq. Biz uşaqları çıxartmağa gelmişdik. Yəni, uşaqları çıxarda bilməyəcəkdik oradan. Ən azından şəhidin cənazəsini çıxarmaq, mən belə deyim, uşaqlığımdan, mən, yax, dedim sizə, əmimi görməmişəm mən. Nə də ki, onun bir qəbiri yoxdur, bir məzarı yoxdur ki, biz ondan ovunaq. Yəni, onu çıxarmayıblar oradan vaxtı ilə, imkan olmayıb, şərait olmayıb, heç kimi günahlandırmıram bundan bağlı. Ancaq ki, mənim boynumun birbaşa borcu idi ki, mən o uşaqları oradan çıxarmalıydım, yəni o uşaqlar orada qalmamalıydılar. Çünki mənim ailəmin çəkdiklərini istəməzdim başqa ailələr də çəksin. Ən azından bir məzarla ovunmaq olur, bir məzarla təsəlli tapmaq olur, mən elə düşünürəm. Və mən o uşaqları itirdikdən sonra, belə deyim, daha da məndə düşmənə nifrət hissi daha da artdı, daha da qəzəbləndim. Nəinki mən və bizim bölmədəki uşaqlar daha da, belə deyim, sərtləşdilər, möhkəmləndilər. İtirmək insanı bəzən zəiflədir, bəzən gücləndirir. Orada bizi gücləndirdi itirmək. Bizim növbəti döyüş tapşırığımız Xocavənd istiqamətində oldu. Artıq noyabr ayının 2-si idi. Biz Xocavənd istiqamətində yollandıq. Xocavəndə qədər, belə deyim, ayın 20, oktyabrın 21-i uşaqlar şəhid oldular. Oktyabrın 21-dən sonra bizim döyüş istiqamətlərimiz olub Füzulinin Gövşatlı kəndi, Dilağarda, Aşağı Veysəli və Yuxarı Veysəli kəndləri. Yuxarı Veysəli kəndindən sonra Xocavəndin 3 dənə zirvəsi var orada və bizim döyüş tapşırımız 5 son zirvəsi idi. 5 son zirvəsi noyabrın 2-si
biz yola düşdük. Və biz yolda gedəndə artıq, kolonda gedəndə yenə də bizi vurdular. Ən axırda 82 minbat gedirdik, biz gedirdik, bizim maşın gedirdi. Bir satko çıxmışdıq biz. Çünki belə deyim, mina atanlarımız da artıq sıradan çıxmışdı. İki heyət çıxmışdıq. Bir satkoda iki heyət çıxmışdıq. Mina atanlarımız da artıq sıradan çıxmışdı. İki mina atan işləyirdi. O da ki, belə deyim, yaxşı işləmirdi. Çünki Gecəgözlü kəndində bizim bizə uşaqlarımız şəhid olan yerdə artıq mina atanlara da dəymişdi mərmilər. Mina atanlar artıq yaxşı işləmirdi. Ancaq ki, bizim avtomatımız var idi. Bizim üçün fərqi yoxdur, irəli getməli idi. Kolon gedir Xocavənd istiqamətinə yuxarı Veysəlli kəndində. Asfalt yol var. Asfalt yolla kolon gedir. Yolun hər yeri kələ götürdü. O kələ götürün olmanın səbəbi ora minamiyyat düşmüşdü. Çox yolu təmiz vurmuşdular. Biz irəli gedə bilməyəydik. Və düşmən artıq yəni başladı atəş açmağa artilleriyadan. İrəlidə belə deyim, pehota gedir BTR-lərin üstündə. Arxada artilleriya qüvvəmiz gedir bizim. Bir kolon boyu hərəkət edirik. Bizdən də arxada sanitarka maşınlar gedir. Arxada oturmuşam. Hərəkət edir, sanitarka maşını belə görürəm. Səsləri eşidirik, biz o səsləri artıq öyrəşmişik. Düşür sağımıza, solumuza, irəli, geri, görürük hər şeyi. Sanitarka ilə bizim aramızda hardası 7-8 metr məsafə var və düz sanitarka ilə bizim aramızda bir də sola bir mərmi düşdü və o mərmi açıldı branjletimdən tutdu biri. İkisi də başqa uşağa dəymişdi, bizdə maşında olan uşaqlara və mərmi yeşiklərinə dəymişdi, maşının təkərinə də dəydi, maşın artıq sıradan çıxdı. Həmin vaxtda biz bunu görürük, başqa səslər də gəlir, sən demə qabağa da düşüb, maşınımızın qabağına da düşüb. Başlayıdan Süleymanov, onun belə deyim, patpresdən dəyib birbaşa sağ tərəfinə dəymişdi, orada da mərmi yeşiklərinə. Dəymişdi. O mərmi yeşiklərinə belə deyim, o taxtaya dəymişdi. Taxtdan dağıdıb, əgər mərmi yeşiyin içində girsəydi, biz maşında partiya da bilərdi. Yəni maşın qarışıq yana da bilərdi. Allahın qismətidir. Maşından düşdük dərhal, minamiyyatları götürə bilmədi həmin vaxt. Avtomatlarla irəli hərəkət. Bir hardasa 10 dəqiqə biz gözlədik. Belə deyim, bir dənə val var, arxamız valdır. Valın qabaq hissəsində dayanmışıq, gözləyirik. Ki növbəti komanda ilə nə etməliyik biz? Maşın yoxdur, maşın sıradan çıxıb hansı istiqamətə getməliyik? Kolonların istiqamətinə yaxud dağı fırlanıb getməliyik. Oturmuşuq, söykənmişik, belə komanda gözləyirik. Rabitə bizdə Feyzə Mahirdə idi rabitə. Bizim rabitəçimiz Baba Evenur artıq yaralanmışdı. O 18 nəfərin içində bayaq dedim. Onu şəhid olmuşdu, 8 yaralanmışdı. Baba Evenur artıq yaralanmışdı. Ona görə Feyzov Mahir idarə edirdi rabitəni. Komandir qayıtdı dedi ki, bu arxada val var, kapitan Pənov. Arxada val var. Bəlkə uşaqlar girək valın içinə. Ya girək valın içinə. Val da dərin val. Hansı 2 metr dərinliyi var idi. Və qalxdıq, uşaqlar bir-bir düşdülər. Feyzevin üstündə rabitə olduğuna görə, əlində avtomat üstündə rabitə, boydan da biraz balancadır Feyzev. Feyzevi komandir sağ əlindən, mən sol əlindən tutduq. Biz tullandıq aşağı. Aşağı tullanamam etdi. Hansı ki, 10 dəqiqə oturduğumuz yerə düz ora düşdü minamiyyot. Həmin torpaq olan hissələ açdı üstümüzə. Yəni, Allahın qismətidir, yəni biz orada da şəhid ola bilərdik, şəhid düşə bilərdik. Çox, belə deyim, vahiməli anlar idi, çox belə maraqlı anlar idi həm də. Maraqlı olan o idi ki, minamiyyot düşər sənin üzərinə, yəni ki, bir dəqiqə, bir saniyə, beş saniyə, bir dəqiqə gec dursaydın, yəni orada ölə bilərdin, ölmədiyi görüb gülürsən belə. Yəni, belə deyim, sinir pozğunluğu yaşayırsan, nə yaşayırsan bilmirsən, həmin vaxtı yəni gülürsən. O gülmək uşaqlar baxır bir-birinə gülür
məzəli gəlir. Yəni ki, artıq düşmənin, belə deyim, nə qədər dəqiq olsa da, nə qədər qeyri dəqiq olsa da, düşmən artıq bizim üçün gülünc gəlirdi. Yəni, biz ondan qorxmurduq. İstiqamət Xocavənd olduğu üçün, Xocavəndə tərəf yollandıq, istiqamətimiz Xocavənd idi. Biz orada artilleriyadan da, biz orada artilleriyadan, artilleriya vasitəsilə də döyüşdük. Həmçinin pehota kimi də döyüşdük, artıq qoşulmuşduq pehotan uşaqlarına, onlarla da döyüşmüşük bir yerdə, çin-çinə. Qələbə günü mənim üçün, belə deyim, həm bir gözüm belə deyim ağlayır, bir gözüm gülürdü. Bizim uşaqlarımız şəhid olanda mən ağlamadım. Bütün bateriya göz yaşı içində idi, bütün bateriya ağlayırdı, mən ağlamadım. Bir nəfər güclü qalmalıydı, bayaq dediyim kimi, bir nəfər güclü adam qalmalıydı orada. Uşaqlara dedim ki, ağlamayın, ağlamaq vaxtı deyil, onları çalışırdım. Yəni, çünki döyüş davam edirdi, növbəti tapşırıq olacaqdı, növbəti tapşırığa gedəcəkdin sən. Yəni, sən göz yaşı ilə orada heç nə edə bilməzsin, sağ qalmalısan, ölməməlisən, döyüşməlisən, qisas almalısan. Yəni, bu hisslər var idi məndə. Qisası alandan sonra Allah kərimdir, yəni. Biz zatən bu yola çıxmışıq vətən üçün. Bir neçə gün, yəni, onların göz yaşını mən çalışmışam ki, dayandırım. Özüm ağlamadım. Yəni, bir gilə göz yaşı tökmədim. 10 noyabr gecə saat səhərə yaxın idi, saat 5-ə işləmiş idi. Bizə artıq atəşkəs verilmişdi orada, yəni komanda gəlmiş ki, atəş açmaq olmaz. Çünki Cənab Prezident çıxış eləmişdi, ölkəmizi təbrik eləmişdi qələbə günü, zəfər günü münasibəti ilə və artıq atəşkəs idi. Həmin gündən bir gün qabaq çox ağır döyüşümüz keçmişdi bizim və həmin zirvəni ələ keçirmişdik, 500 onu. Bu da bayram idi və biz bayrağı 510 3 səhliyinə sancanda, yəni bu daha böyük bir uğur idi bizim üçün, ordumuz üçün və dövlətimiz üçün. Cənab Prezident artıq elan eləyib, bizə də məlumat gəlib ki, artıq döyüş bitib, uşaqların da qisasını belə deyim, almışdıq. Mən çəkildim bir qırağa, həmin vaxt ağladım. Yəni, mən hələm, yəni belə deyim, ağlayan adam deyiləm. Hələm, hər şeyə ağlayan, hər şeyə kövrələn adam deyiləm. Həmin vaxt ağladım, bizdə Şəhinzadə Coşqun var idi. Coşqun, belə deyim, bizim uşaqlar şəhid olandan sonra bizim bateriyaya gəlmişdi növbəti səfərbərliyinə və gələn kimi döyüşə girmişdi bizlə, yəni ürəkli uşaqlardan idi, çox mərd uşaq idi. Onunla bir yerdə Abdullayev Elvin də var idi, həmin partiyaya gələn uşaqların içində. Coşqun gəldi, yaxınlaşdı, mənə deyir ki, nə edirsə? Hövsanlıdır Coşqun, belə ləhcə ilə danışır, maraqlı şirin ləhcəsi var. Nə edirsə? Sən niyə ağlayırsan? Cəmat bayram eləyir, Bakı dağılır, edir, Bakı dağılır. Bakı ilə danışıram, Bakı sevinir, Bakı dağılır. Dedim, mən gedəcəm evə Coşqun. Sən nə gedəcəksən, daha qutardı, daha o dünənlərim öləcəkdi yadında, bir-birimizə sarılmışdıq, öləcəkdi, ölümü gözləyirdik. Dünən öldürürdük, ölürdük, bugün daha o şeylər olmayacaq. Amma ki, biz evə gedəcəyik, amma o uşaqların anaları üçün müharibə onların şəhid olduğu gün bitmişdi. Bizim analarımız üçün bugün bitib müharibə, onların anaları üçün, onların övladları şəhid olduğu gün bitib. Mən, yəni, bir növ şəhid olmamışdım deyə utanırdım. Onun üçün ağlayırdım. O anaların göz yaşlarına qoşulmuşdum mən həmin vaxt. Döyüşdə artilleriyanın ən çox tutduğu heyət. Pehota heyətidir, piyada heyətidir. Piyadaların da ən çox qorxduğu heyət artilleri heyətidir. Mən artilleriyada olmuşam. Artilleristlər, belə deyim, biz demirik, biz piyadalardan qorxuduq. Sadəcə olaraq bizim, belə deyim, piyada təlimlərimiz, pehota kimi təlimlərimiz, artillerist kimi təlimlərimizdən bir az aşağı səviyyədə olur.
Amma artillerist kimi təlimimiz üst səviyyədədir. Biz uzaq məsafədən onları belə deyim, zərərsizləşdirə bilirdik. Ancaq ki onların hücum vaxtı biz belə avtomatla mən daha yaxşı davrana bilmirəm. Amma ölç, biç, doldur, at tək də idarə edə bilirəm 120-ni. Tək də idarə edə bilirəm. Yəni ikinci bir adam olsa, yəni ki onun daşınmasına kimi, yer dəyişməsinə kimi bir yerdə edə bilərik. Çünki əskərlik dövründə bunları eləmişəm mən. Və düşmənə atəş də açmışam, düşmənin hədəflərində zərərsizləşdirmişik. Mən sizə danışıram 2017-ci ildə. Əskərlikdə də artilleriya bölməsində olduğum üçün mənim üçün çox rahat oldu, belə deyim, döyüşlərdə iştirak etmək. İnsan üçün, belə deyim, o qisas hissi çox belə başqa cür yaşayırsam orada. Burada məsələn, mülkü üçün, belə adi həyat üçün kinli adam deyiləm. Bir nəfərlə belə deyim, sözüm çəfkələr, yəni ki, heç onunla dalaşmaram da, üstündən keçərəm, gedərəm. Yəni, mülküdə yəni, o cür insan deyiləm. Kin qəti demək olar ki, yoxdur, həm də olsun. Ancaq orada elə bir qisas hissi vardı ki, insan ölümünə, yəni sevinmək, düşmənin ölümünə sevinmək, bu sənin patriotluğundan ilə gəlir, bu sənin vətənpərvərliyindən ilə gəlir. Biz artilleriyayla ateş eləyirdik və yuxarı rəhbərlik heyət orada məruzə eləyirdi ki, say deyirdi orada 11 nəfər, 12 nəfər, 7 nəfər, 8 nəfər uçdu havaya, qalxdı göyə. Yəni, bu elə bir sevindirici bir şeydir ki, yəni, çünki bilirdim ki, mən onların da artilleriyası bizim uşaqlarımıza yəni, həmin şeyləri ediblər. Biz onların qisasını o formada aldıq, bütün ordu olaraq deyirəm. Ancaq ki, 3000 şəhidimiz var, qazilərimizin də sayı çoxdur, onlara da şəfa edirəm. 3000 şəhidin qisası Ermənistanı məhv eləsək də mənə görə alınmış hesab olunmur. Düşmən məncə çox qorxaqdır, düşmən çox acizdir artıq. Bizim gücümüzü onlar gördülər. İndi hərdən bir sual verirlər, çox yersiz bir sualdır bu, sevmirəm bu sualı və xahiş edirəm artıq heç kim o sualı verməsin, sizin kanal vasitəsində demək istəyirəm. Çox mənasız bir sual verirlər tez-tez, mənim kimi bir çox döyüş yoldaşlarıma da verirlər, bilirəm bu sualı ki, döyüş olsa bir də gedərsən, biz qardaş, bu sualın yəni cavabı yəni ki, bəllidir də, yəni mənim oradakı davranışlarımdan da, buradakı davranışlarımdan da bəllidir. Biz bu vətəndə doğulmuşuq, bu vətənin daşında, torpağında böyümüşük. Biz bu vətənin daşı üçün də, torpağı üçün də canımızı verərik. Yəni, bu adi bir sual, yəni, bu mənasız bir sualdır. Bu sualı verməyə heç gərək yoxdur. Yenə olsa, yenə gedərəm. Yenə olsa, yenə döyüşərəm. Vətən, belə deyim, torpaq uğrunda ölən varsa vətəndir. Orada ümumiyyətlə çətin bir anların oldu mu? Belə deyim, çətinliklər var idi, bəli, çətin vəziyyətlər olub. Ancaq ki, bu haqda ümumiyyətlə heç sən danışmaq istəmirəm. Belə deyim, mən istəmirəm ki, Azərbaycan əskəri aciz görünsün. Azərbaycan əskəri kimisə yanında gücsüz görünsün. O çətinlik bizim üçün yəni, xoşdur. Vətən sağ olsun. Təkcə bizim üçün qabaqda belə deyim, döyüşmək kifayət eləmir. Əslində, arxa cəbhə olmasaydı biz orada elə də güclü olmazdıq. Düzdür, dövlətimiz bizim arxamızda dayanmışdı. Amma tək dövlətlə iş düzəlmir. Xalq da dayanmalıdır sənin arxanda və xalqımız həqiqətən də çox həmrəy oldu. Bu döyüşlərdə çox möhkəm oldu. Döyüş, belə deyim, davam eləyir. Əslində, döyüş bitməyib. Bu döyüş davam eləyir. Davam eləyən döyüş nədir? Məsələn, orada döyüşən uşaqlar var, döyüşən qardaşlar var, şəhid olan qardaşlar var, şəhid ailələri var və bu şəhidlərimizi, qazilərimizi, döyüşən oğlanları işıqlandırmaq lazımdır və bu sahədə də əziyyəti keçən gənclərimiz var. Bu gənclərdən qırmızı mikrofon heyəti sağ olsunlar, işıqlandırırlar bugün məni və hər birinizə təşəkkür edirəm. Sağ olun.